Peyğəmbərimizin gözəl əxlaqından və rəftarından biri də bu idi ki, ona xidmət eləyən, onun qulluğunda duran, bəzən də evində nökər olan, əlinin altında işləyən insanlara nökər kimi yox, hambal kimi yox, aşağı hisslərə qapılan, özünü alçaq hiss eləyən bir şəxs kimi yox, ona bir insan, şərəfli bir Allahın yaratdığı məxluq kimi baxırdı. Elə bir insan yoxdur ki, kiminsə işçisi olmasın. Qədim dövrlərdə insanlar bəzən nökər olurdular, qul olurdular. Hər bir evdə demək olar ki, qul tapılırdı, nökər tapılırdı. İndi bizim zamanımızda qul nökər olmasa da xidmətçilər var, işçilər var. Görürsən, biri müdürdür, əlinin altında neçə işçisi var. Biri ustadır, əlinin altında şagirdləri var. Dinimiz, Peyğəmbərimiz, Allahın salamı olsun ona və əhli beytinə dönə-dönə tapışırır ki, onlarla mehriban olun, onlara zülüm eləməyin, onları incitməyin, onlara rəhm edin. Hər kəsin əlinin altında bir işçisi varsa, baxsın Peyğəmbər, görsün, Peyğəmbər necə onunla rəftar edirdi. Bu günləri dünyada ən çox danışılan hüquqlardan biri işçi hüququdur, fəhlənin haqqıdır. Görürsən, biri onu işlədir, birinin sürücüsüdür, birinin satıcısıdır. Onun əlinin altında işləyir, amma ona aşağı gözlə baxır. Amma Peyğəmbər necə idi? Mən indi Peyğəmbərin gözəl əxlaqından bir-bir sizə sayıram. Ümidvaram Allah bizi ona əməl eləyənlərdən qərar versin. Peyğəmbərin ilk işi bu idi ki, əlinin altında olan, xidmətçisi olan, nökəri olan insanlara xoş əxlaq göstərirdi. Onlarla mehriban idi. Qaba və kobud deyildi. Bəzən insanda bir xüsusiyyət ki, müdürəm mən. Mən müdürəm, mən gərə biraz acıqlı danışam. Yox, işin tələbkar olmağı yaxşıdır. Sən fəhlədən, işçidən, əlinin altında olandan işi tələb elə. Amma ona qarşı kobud olma, ona qarşı acı dil olma. Peyğəmbərimizin ən çox evində olan xidmətçisi iki nəfərin adını çəkiblər. Biri Ənəsdir, Ənəs ibn Malik. Ənəs Peyğəmbərin səhabəsidir. Uşaq yaşından anası çox möminə xanımdır. Uşağının əlindən tutur, anaya baxır. Deyir Peyğəmbər, bu uşaq daha verdim sənə. Bu sənin nökərindir, evdə xidmət edir sənə. Peyğəmbərin gecəsi, gündüzü, bütün xırda işlərinə qədər hamısını Ənəs görüb. Ənəs deyir Peyğəmbər, neçə illərim onun xidmətində oldum. Bir dəfə də məni təhqirləmədi, mənə söyüş söymədi, məni acılamadı. Bəzən mən evin xidmətçisi, nökəri ol-ol onun haqqına girirdim. Məsələn, bir dəfə Peyğəmbərin yeməyi vardı. Peyğəmbər biz evə gec gəldi. Elə bildim ki, o yeyib gələcək. Mən Peyğəmbərin yeməyini yedim. Peyğəmbər gəldi evə dedi ki, yeməyi nə var? Utandım, başımı saldım. Peyğəmbər, heç bir şey yoxdur. Yeməyi bir də yemişik. Peyğəmbər heç zat demədi. Ac, susuz desin, neyinirsən, mənim haqqımı yemirsən? Keçdi, öz ibadətini zikr elədi, yatdı. Peyğəmbərin digər bir xidmətçisi var. Qur'an-ı Kerimdə yeganə sahabədə adı gəlib, Zeyddir. Allah ona rəhmət eləsin. Zeyd şəhiddir, ruhu şad olsun. Zeydin çox maraqlı bir tarixi var, cavanlar, qardaşlara. Zeyd uşaq yaşında anası ilə səfərə çıxır. Yolda oğrular karvanı qarət edirlər. Bu uşağı tuturlar, aparıb qul bazarında satırlar. Uşaq atasından, anasından ayrı düşür. Bunu qul bazarında sata-sata sonda bunu Xədicə sallallahu əleyhəyə verirlər. Xanım Xədicə sallallahu əleyhəyə evində qul olur, nökər olur, xidmət edir Zeyd. Xanım Xədicə Peyğəmbərlə evlənir. Peyğəmbərlə evlənəndən sonra deyir ki, Peyğəmbər, Zeydi sənə bağışladım. O sənin nökərindir, daha mənim nökərim deyil. Zeyd Peyğəmbərdən kiçik olur. Peyğəmbərin əxlaqına elə vurulur. Peyğəmbərin yanında elə böyüyür ki, bir müddətdən sonra Kəbə evinə ziyarətə gələn qəbiləsi vasitəsilə atası onu tapır. Ona deyirlər ki, sən atan sağdır, sənin anan sağdır. Atan sənin dərdindən, sənin hicranından gecə gündüz qan ağlayır. Sənin haqqında şeirlər oxuyur. İllərlə keçəndən sonra atası gəlib Zeydi görür. Qucaqlaşırlar, ağlaşırlar. Gəlib Peyğəmbərin hüzuruna deyir ki, mən illərdir oğlumu görə bilməmişəm. İcazə ver, oğlumu aparım özümlə. Nə qədər pul lazımdır? Quldur. O almışsınız, o pulu mən verim sizə, oğlumu verin mənə. Peyğəmbər deyir, pul lazım deyil. Oğlunun ixtiyarı səndədir. Zeyd Peyğəmbərə üzünü tutur, baxır və atasına deyir ki, gəlmirəm. İllərlə uşaq yaşından bunu alıblar, atanasından aparıblar. Peyğəmbər Zeydə deyir ki, ged, atan sənləndir. Atası deyir, niyə? Oğlum, illərlə sənə həsrət qalmışam. İndi bugün mən niyə tək qoyursan? Zeydin cümləsinə bax. Zeyd Peyğəmbərin evində nökərdir ya, xidmətçidir, quldur ya.
Amma Peyğəmbərdən elə bir əxlaq, elə bir gözəl insanı xüsusiyyətlər görüb, Zeyd deyir ki, mən o gündən ki Peyğəmbəri görmüşəm, onu heç kəsindən dəyişən deyiləm. Zeyd axıra qədər Peyğəmbərin yanında qalır və sonra döyüşlərin birində Muta döyüşündə şəhid olur. Atası ilə də getmir. Evdə xidmətçi idi, amma onun gözəl oxu, əxlaqı xüsusiyyət Peyğəmbərə elə vurulmuşdu ki, atasından, anasından ayrı düşür, amma Peyğəmbərdən ayrı düşmək istəmir. Xoş əxlaq. Qardaşlarım, nə olar? Mənə bəzən rast gəlir. Görürsən, işçilər öz ustalarından, öz müdüründən razıdır. Deyirlər, həqiqətən, o çox əxlaqlı adamdır. Bizi çox istəyir. Oğlu da işləyir bizlə. Biz də işləyirik. Oğlu ilə bizim aramızda fərq qoymur. Hər ikimizə eyni məhəbbət göstərir. İki, Peyğəmbər evdə xidmətçilərə bəzən özü kömək eləyərdi. İndə nə olsun bunu veriblər sənə xidmətə, nökərçiliyə, səni işçindir. Elə onu əmr elə, bunu əmr elə, özü də Peyğəmbər əlin sırmalayardı, düşərdi. Heyvanı lazımdır, heyvanı saman tökməyə, yem qabağına ot tökməyə, yemək vermək lazımdır, o da o həmin xidmət eləyərdi. Süd sağmaq lazımdır, Peyğəmbər də xidmətçilərin işini eləyərdi. Dəyirman daşında buğdanı əydmək lazımdır, Peyğəmbər özü qabağa düşərdi, özü bu işləri görərdi. Xidmətçilər gəlir Peyğəmbərə, evin xidmətçisi bizük, sən Peyğəmbər deyir, yox. Peyğəmbər onlara ev işlərində kömək eləyərdi. Görün, Peyğəmbərin ən çox sevdiyi qızına tövsiyəsi nədir? Xanım Fatimə-i Zəhra salamlayanın şəhadət günləridir. Bilirsiniz, Peyğəmbərimizin ən çox sevdiyi şəxs Xanım Fatimə-i Zəhra olub salamlayıha. Yeganə şəxsdir ki, Peyğəmbər səfərə çıxanda axırıncı onunla vidalaşıb gedərdi. Səfərdən qaydanda birinci Xanım Fatimə-i Zəhra salamlayanın evinə baş vurardı, baş çəkərdi. Özü deyirdi, Fatiməni incidən məni incidib. Düzdür ya yox? Salman deyir, Peyğəmbərin sahabəsidir. Allah ona rəhmət eləsin. Getdim xanım Fatiməyə Zəhranın evinə. Gördüm ki, dəyirman daşını xanım tərpədir, fırladır. Əli yara olub. O daşı fırlatmaqdan əli yara olub. İmam Həsən nə İmam Həsən də orada ağlayır. Narahat oldum. Axı xanıma bir xidmətçi veriblər, Fizzə xanım. Allah ona rəhmət eləsin. Dedim ki, Peyğəmbərin qızı, bəs evdə Fizzə xanım ola-ola, sənin kənizin, xidmətçin ola-ola, niyə sənin əllərin yara basıb? Və uşaqlar da ağlayır. Onu çağır bir iş görsün. Gör, nə dedi? Peyğəmbərin qızı deyə. Dedi, atam mənə belə tövsiyə eləyib. Atam mənə belə vəsiyyət eləyib ki, işin, evlərində evdə olan işlər bir gün sənin boynuna, bir gündə Fizzə xanımın boynuna. Bugün onun istirahat günüdür, bugün mənim işləyən günümdür. Bilirsiniz, kimdən danışırıq? Biz Peyğəmbərin qızından danışırıq. Biz bütün dünya və axirət xanımlarının ən üstün olan xanım Fatimə-i Zəhra salamu əleyhədən danışırıq. 3. Peyğəmbər evin xidmətçilərdən özünü üstün tutmazdı. Onlardan süfrəyə ayrıca əyləşməzdi. Görürsən, müdürdür, fəhlə ilə süfrəyə əyləşməyə özünə sıxışdırmır. Peyğəmbərin özü hələ evdə olan o nökərlərlə, onun atını yəhərləyən, yeməyini bişirən, o adamlarla bir yerdə süfrəyə əyləşərdi. Qul, nökərlər onu Peyğəmbəri süfrəsinə dəvət eləyəndə yox deməzdi. Ərəblərdə bu ar idi, xəcalət idi. Azad bir insan qullarla bir süfrəyə əyləşsin. O quldur, biz azad insanıq. O nökərdir. Peyğəmbər amma görərdilər, qul, nökərlər də onu süfrəsinə dəvət eləyib, onlarla bir süfrəyə əyləşərdi. Dəvətini qəbul eləyərdi. Bəzən də öz süfrəsinə Peyğəmbər Əhl-i Beyti onları qonaq eləyərdi. Cəmaata tapşırardı, onlara qarşı rəhimli olun, onları incitməyin. Hər kəs onları incitsə, Peyğəmbərimiz özü buyurur. Hər kəs əlinin altında olan işçisini incitsə, Allah Taala cənnəti ona haram eləyər. İşçindir, məsuliyyəti qəbulləmsən, sənin əlinin altında işləyir. Peyğəmbər deyir, əgər ona sən rəhm etməsən, Peyğəmbərimiz buyuruyor, öz işçisinə, əlin altında olana rəhm etməyənə Allah cənnəti haram eləyər. Peyğəmbər buyurardı, bilirsiniz, ən pis insanlar kimlərdir? Onlardan biri o adamdır ki, öz əlaltısını incidir, ona əziyyət eləyir. Son, işçindir, onun da haqqı var, hüququ var. Ona da bir vaxt verməlisən, onun da pulunu ödəməlisən. Peyğəmbər buyurardı, təri soyumamış, onun pulunu verir. Görürsən, birini işlədib, günlərlə onun pulunu vermir. Aylarla onun pulunu vermir, and ol Allaha. Gəlin, mən ruhaniyə deyir ki, zəhmət olmasa filan kəsə dinən, mən 6 aylıq işləmişəm, mənim pulumu versin. O necə rahatdır? O necə insafla hərəkət edir ki? Belə bir insanın özü Peyğəmbərin xəbərdarlığı olub o adama, o onu incitməkdir. Peyğəmbər buyurur,
Ey Əli, hər kəs işçinin muzdunu verməsə, Allahın lənəti olsun ona. İşlətmisən, işçinin pulunu vermirsənsə, bundan böyük söz yoxdur ya. Allahın lənəti olsun ona. Bəs nə vaxt verməli? Deyir, necə işin qutardı, hələ təri soyumamış verim. İndi bugün psixologlar bir sürü nə deyir? Deyir ki, o işçi, o təri soyuyandan sonra birinci düşündüyü bu olur. Ya Allah, mənim haqqımı versinlər. Bəzən də baxır o sahibinə, deyir, görürsən, mənim bu pulumu verər. Yoxsa gəlib baxanda deyir ki, sən layiqincə işləməmsən. Sən mənə demişdin, 9-da biraz gecikmişsən, bir bəhanə axtarıb bir işçinin pulunu kəsəcək. Narahat olur. Peyğəmbər deyir, yox, onun təri soymamış, onu sevindirin. Qardaş, buyur. Hə, bizim dinimiz deyir ki, işçi də məsuliyyət qəbul eləsə, gərək doğru yerinə yetirsin. Söz verdi, sözün üstündə dursun. Pulu əvvəldən razılaşsın. İmamlarımız narahat olurdu, işçini gətirəndə evdə işləməyə deyir ki, razılaşdınız ona nə qədər verirdi. Yox, deyib, nə verirsiniz? İmam deyir, yox, nə verirsiniz? Dava bunun üstə düşürdü. Nə verirsiniz, nədir? Bunu imamlarımız icra vermir. Peyğəmbər işçilərlə bağlı 4 tövsiyə eləyib. Qızıl kəlamlardır. Peyğəmbər işçilərlə bağlı 4 tövsiyəni eləyir. Deyir, sizin qardaşlarınız əlinizdə işləyirlər. Kimin əlinin altında qardaşları xidmət eləyirsə, onun işçisidirsə, 4 şeyi onlarla gərək şərt biləsən. Bu 4 şeyə ərə əməl eləyəsən. Hər kəs müsəlman qardaşı əlinin altındadırsa, bu 4 dənəyə əməl eləsin. 1. Öz yediyindən ona da versin. İşçin gətirmirsən, işlətsən. Nə yiyirsən, evdə nə bişirmirsən, qardaşım? Ondan işçiyə də ver. Və fəhlət də peynir çörəklə yola vermək olar. Yox, yox, insafın olsun. 2. Nə geyinirsən, ona da verməlisən. Nə geyinirsən, ona da vermə. Sən işçindir. 3. Bacarmadığı işi onun öhdəsinə qoymasın. Danışıb ondan, zorla deyir ki, sən bu işi deləməlisən. Deyir, qardaş, mənim gücüm çatmır. Mən demişdim, gəlib sənsin, sement qarışdıraram, daş daşıyaram. O bacarmadığı işi ona yükləməsin, öhdəsinə qoymasın. 4. Sonuncu. Birdən o işi onun öhdəsinə qoysa, naçar olsa, desə ki, xahiş eləm, bu işi elə, özü də əlini çırmalasın, ona bu işdə kömək eləsin. Necə ki, Peyğəmbər imamlarımız əleyhissalam belə eləyirdi. Qurban olaq o imama, Allahın salamı olsun o imama ki, Peyğəmbərin tərbiyəsini, Peyğəmbərin ədəb əxlaqını elə öyrənmişdi. Görün, Həzrət Əli əleyhissalam Peyğəmbərin ən yaxşı şagirdi, Peyğəmbərin ən yaxşı nümunəvi bir yetişdirdiyi şəxs öz xidmətçisi tanıdığınız şəhid Qəmbərlə necə rəftar edirdi? Qəmbər Həzrət Əlinin evdə xidmətçisidir, nökəridir. İmamdir, Qəmbəri özü ilə götürdü, bazara daxil oldu. 2 köynək aldı. Biri bahalı köynək, biri ucuz köynək. Ucuz köynəyi özü götürdü, bahalı köynəyi Qəmbərə verdi. Qəmbər narahat oldu, dedi, ağacan, sən bağlı köynəyi geyməyə daha layiqsən. Sən rəhbərsən, camat sənə gündə baxır. Sən minbərə çıxırsan, bu əynində olan paltar daha yaxşı olmalıdır. Amma imam qəbul etmədi. Görün, nə dedi? Harda da belə rəhbər? Var mı dünyada belə rəhbər? Utansın yerə girsin, xalqa desin, rəhbərəm, öz geyimi xalqın geyimindən daha bağlı fərqli olsun. Görün, Həzrət Əli nə dedi? Sən cavansan, bu geyim sənə daha uyğundur. Ağsaqqal adamlar idi, belə deyək. Və mən Allahdan xəcalət çəkirəm, özümü səndən üstün tutam. Budur Peyğəmbərin yetişdirdiyi tələbə, şagird. Allahın salamı olsun onlara.